kitap eşitmiştim yazılıb Əlinin şənində. Orada bir hədis var, o hədisi almağa. Nə qədər o kitabxananın böyünə, rəisinə, o başçısına yalvardım ki, qoy bu kitabxanada mən bir neçə gün qalım, o kitabı tapım, o hədisi yazım. Çünki tapma var, sandığa döydü, neçə gün vəxt lazım idi. Bir kitabxana ki, məsələn, bir 50 min kitab oraya vurulurdu. Nə cür tapma var? Dedi, olmaz iş, bir saat da qoymaram. Ürəyim de eləsin, deyə başladım ağlamağa, uşaq təki. Ondan da kitabxananın məhsulunun başçısının ürəyi mənə yandı müdürün. Dedi ki, bir saat vəxt veriyəm, sənə. Bir saat, gir bu kitabxanaya. Kitabxanadan varı doldum, bir nəcür tapım. İlə varı dolcağa getdim, qəfəsənin qabağında dayandım. Dedim, ya Əli. Əlimi uzatdım, kitabı çəkdim, gördüm, həm onun kitabı dalı sizək gəzmişəm. Dedim, ya Əli, açdım kitabı, gördüm, həm onun hədisdir ki, dalı sizək gəlmişəm. Yazdım, çıxdım, 5 dəqiqə çəkmədi. O kitabxananı idarə edən mənə dedi ki, tapdım kitabı, yazdım. Bu 50 min cür kitabın içində dedim, tapdım, yazdım. Dedi, nə cür tapdın axı? Dedim, 2 dənə ya Əli xəştədim. 2 dənə dedim, ya Əli, ya Əli. Nəvdi Əliyyən məzhərəl əsas. Təcüdxu avnən ləkəfin nəvavib. Kull həmmin bəxəmmin səyəncəli. Bevilaviyyət ki, ya Əli, ya Əli, ya Əli. Kull həmmin hər qəm qusun var, hamısı dağlar. Dinən ya Əli, hala da iş becəriklər, dava salıklar. Əli varmızdır, Əli. Kull həmmin və qəmmin səyəncəli. Bevilaviyyət ki, ya Əli, ya Əli, ya Əli.